nəşriyyatı Çekap 5 sınaq imtihanı 2-ci sinif sual 3 Hansı bənddəki mürəkkəb sözlər defs ilə yazılmalıdır? A bəndindəki sözlərə nəzər salıq. Burada 1 və illik sözləri verilmişdir. 1 illik sözü bitişik yazılan mürəkkəb sözdür. Bizdən defs ilə yazılan mürəkkəb söz soruşulur. Yəni A bəndində ilk söz qanun uyğunluğu pozur. Deməli A bəndi doğru bənd ola bilməz. B bəndinə baxırıq. B bəndindəki ilk söz 4 və bucaq sözləridir. 4 bucaq sözü bitişik yazılan mürəkkəb sözdür. Defs ilə yazılmır. Deməli burada da uyğunluq pozulub. C bəndinə baxırıq. Uca və boy sözləri verilmişdir. Uca boy sözü bitişik yazılan mürəkkəb sözdür. Burada da uyğunluq pozulmuşdur. Və D bəndinə baxırıq. Qoyun, quzu, qoyun quzu defs ilə yazılan mürəkkəb sözdür və ev, eşik sözləri də defs ilə yazılan mürəkkəb sözdür. Deməli, doğru cavab D bəndidir. Burada verilən sözlər defs ilə yazılan mürəkkəb sözlər yaradır. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.